Beynəlxalq Muğam Mərkəzi yenə qonaqlı qaralı idi. Xəbəri duyan hər kəs Yaponiya musiqisini dinləmək üçün bura gəlmişdi. Tanınmış Yaponiyalı piyanıçı və bəstəkar onun adını eşidib gələn hər kəsi öz musiqisinin sehrinə salmağı bacardı. Bir-birindən gözəl insanın ruhunu oxşayan bəstələr təqdim etdi. Yaponiyanın Azərbaycandakı səfirliyinin təşkilatçılığı ilə keçirilən iki ölkə arasındakı diplomatik münasibətlərin 30 illiyinə həsr edilən konsertdən bütün qonaqlar zövq aldı. Səfir Vada Junichi də o cümlədən. Nakamura Tempe-san Yubiley çərçivəsində keçirilən tədbirlər sırasında Yaponiyanın tanınmış piyanoçu və bəstəkarı Nakamura Tempe-i də dinlədik. Əlaqələrimizin 30 illiyi çərçivəsində maraqlı silsilə tədbirlər keçirməyə davam edəcəyik. Dəfələrlə Yaponiya, Amerika və Avropa ölkələrində çıxış edən Nakamura Tempe-i xeyriyyə konsertləri ilə də tanınır. Avropa turu çərçivəsində Bakıya gələn musiqiçi ölkəmizlə bağlı yüksək təəssüratlarını bölüşdü. Mən ilk dəfədir ki, Bakıdayam. Buradakı ilk solo konsertimdir. Bakı elə bir şəhərdir ki, o nə şərqdir, nə də qərb. Özündə iki tərəfi də birləşdirir. Konsertin proqram seçimi mənim bəstələrimdən ibarətdir. İnsanlarınızın ruhuna toxuna bildiyimə inanıram. Nakamura Tempe-in dünyada baş verən hadisələrə, aktual problemlərə, sənətçi və insan mövqeyi yazdığı əsərlərində özünü aydın göstərir. Musiqi dilinin şəffaflığı, melodiyalarının aydın və zərif olması, əsərlərinin dərin emosional gücü Tempe-in əsas təbiətinin parlaq təcəssümüdür. Onun klasik yapım musiqisi əsasında olan Qırmızı Cırcırama, Əjdahanın Göz Yaşları, Claude Monet'in rəsimlərindən ilhamlanıb bəstələdiyi 3 kompozisiyası, eləcə də pandemiyanın təsiri ilə yazdığı Qəmgin Karantin Günləri kimi əsərləri tamaşaçıların könlünü oxşadı. Nakamura Tempe-in ölkələrimizin dostluq münasibətlərinin 30 illiyi münasibəti ilə Azərbaycan himnini öz tərzi ilə ifası bütün zalı ayağa qalxmağa məcbur etdi. Konsertin sonunda isə qonaqların sənətkarı doğum günü münasibətlə təbrik etməsi musiqili gecəyə xüsusi rəng qatdı. Nakamura Tempe sevinç hisslərini yeni ifalarla ifadə etdi. Musiqi sevərlərin Yaponiyalı ifaçını iyulun 20-si yenidən dinləmək imkanı olacaq. Mümaç Leymanlı, Fəzail Quliyev, Mədəniyyət Xəbərləri.